Azərbaycan 350 cəsədi Ermənistana təhvil verdi. Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazaq. Erməni dağları bu tərz videolara dislike atır. Azərbaycan 13 noyabrdan bu tarixə qədər Ermənistana 350 erməni əsgərinin cəsədini təhvil verib. Oxu24.com xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Erməni mediasının məlumatına görə cəsədlər Şuşa, Xocavənd, Qırmızı Bazar və Suqovşandan toplanılıb. Hazırda digər ərazilərdə cəsədlərin axtarışı həyata keçirilir. Prosesdə Rusiya sülh məramları və Qızıl Xaç Komitəsində iştirak edir.